Canlı ses. Canlı ses. Sevinç Musayeva, Bakı şəhərində anadan olub. Musiqinin ilk notlarını Bakıdakı musiqi məktəblərinin birində, fortepiano sinfində öyrənib. Musiqiyə olan həvəs onu Mədəni Maarif Texnikumunun musiqi tərbiyəçisi fakültəsinə gətirib. Sevinç bu təhsil ocağının nəzdindəki öz fəaliyyət ansambli ilə bərabər cəbhə bölgələrində, uşaq evlərində konsert proqramı ilə çıxış edib. Müğənni burada hətta Sevinç adlı ansamblda yaradıb. Ən nəhayət o ATV kanalında keçirilən Yeni Ulduz 5 yarışmasına qatılır. Səsi, performansı ilə bərabər aqressiyası ilə də digər iştirakçılardan fərqlənən Sevinç yalnız yarışmanın 7-ci pilləsinə qədər yüksələ bilir. Sonradan Maestro Ceyhun onu Hak Yolu Heydəroğlu adlı layihəsinə dəvət edir. Layihənin ekran variantında Sevinç, İlqar Muradov, Bəyim xanım, Babək Niftəliyev kimi həmkarları ilə birlikdə çıxış edir. Bu onun ilk klipi sayılır. İkinci klipi də Sevinç həmkarları ilə paylaşmalı olur. Belə ki, Əziz Müəllimim adlı klipdə o bir sıra həmkarları ilə görsənir. İlk müstəqil işi İsmail Dadaşovun sözlərinə yazılmış Dözmür Ürək klipi sayılır. Bundan sonra isə o Cəlal Qurbanovun sözlərinə bəslənmiş Xoşbəxt İllər adlı mahnıya klip çəkdirir. Bu müğənninin son işi sayılır. Aygün Kazımovadan sonra o bu mahnının ən yaxşı ifaçısı hesab olunur. Müğənni hal-hazırda Sevinç Ağasiyevanın mahnılarından ibarət disk üzərində çalışır. Canlı səs.